Rusiyanın sərhəddən qoşunları çıxardığını elan etməsinə baxmayaraq, Amerika Birləşmiş Ştatlarının Ukrayna ilə bağlı narahatlığı zərrə qədər azalmayıb. Bu barədə Dövlət Departamentinin sözçüsü Ned Price danışıb. O qeyd edib ki, Vaşinqton deeskalasiya əlamətləri görmür. To be very, very clear, we have not seen that. Mən açıq şəkildə bildirmək istəyirəm ki, bizim narahatlığımız zərrə qədər azalmayıb. Hələ də deeskalasiya görmədiyimizi nəzərə alsaq, narahatlığımız artmaqda davam edir. Biz əslində eskalasiya görürük. Bundan başqa Dövlət Departamentinin sözçüsü Rusiya Prezidenti Vladimir Putinin Donbasda baş verənləri soyqırımı adlandırması ilə razılaşmayıb. O bildirib ki, hadisələri bu cür dəyərləndirmək əsassızdır. Bu arada Ukrayna Prezidenti Vladimir Zelenski də bildirib ki, Rusiya qoşunları sərhəddən geri çəkilməyib. Vəziyyət hərbçilərimiz tərəfindən idarə olunur. Hazırda Rusiya qoşunlarının çıxarılması ilə bağlı heç bir hərəkətlilik yoxdur. Bu həftə ərzində kiçik yer dəyişmələr olsa da bunu geriyə çəkilmə adlandırmaq olmaz deyə Zelenski əlavə edib.